Zülfel İsmailov deyir ki, davay gedin buradan. Biz bu belə qaldıq. Yasamal rayonu Mirzağay 50 küçəsi 150 ünvanındakı 3 mərtəbəli binada yaşayış olmasına baxmayaraq bina sökülür. Sakinlər qeyd edir ki, Bakı Şəhər İcra Hakimiyyətinin əməkdaşı Zülfəli İsmailov tərəfindən evləri başlarına sürülür. Sakinlər verilən kompensasiyadan narazıdırlar. Sakinlər bildirir ki, binanın sökülməsi üçün hər hansı bir qərar və ya sənəd yoxdur. Mənim problemim gəliblər, evi var, bu görürlər, sökməyə deyir, avar edirdi. Sökürsən, əcəb edirsən, yaxşırırsən, sök. Mənim 82 yaşım var. 94-cü ildən yapın üzvüyəm. Bunu verəndə məni təbrik ediblər. An düşmüşəm ki, bu biletə ömrümün sonuna qədər bunu qoruyub saxlayacaq. Elə də var. İndi də 82 yaşım var. Mənim evimi sökür, sök, məni evdən təmin elə. Qoy bu ölənə yaxın heç olmasa. Bu qədər əzəb əziyyətlər çəkmişəm. Heç olmasa, ayağımı düz uzadım, ölüm. 20 yanvar hadisələrində yaralı daşımaqdan mənim bu belimin diskisi əyilib. Yaralı daşımaqdan əməliyyatlar keçirmişəm. Bəs mən, bu bəs döyülü, bu bəs eləməz, yaxşı mən Qarabağdan gələn yaralıları vertolyotdan qucağıma götürüb Nasırkıya qoyub. Samaşka sən, 4-cü balisa sən, Çapariza sən, balisalara aparanda yaxşı idi. Bu mənim borcumdur kömək eləmək vətəndaşa. Vətəndaşa borcumdur kömək eləmək. Amma indi sən, belə zulümdür. Belə zülümlə gəlib, adamı çıxlamazlar, adamı çıxlamazlar, məni razı salmalısan. Hər yerə müraciət eləmişik, hər yerə. Və bugün biz deməli, belə bir qərara gəldik ki, bundan sonra bu evdən bir dənə daş çıxarılmayacaq. Əks təqdirdə biz cavabdehliyi daşımırıq. Çünki binanı bilərəkdən, gətirib bu vəziyyətə çıxartmaq, əllərində heç bir sənəd olmadan. O sənədə biz elə istəyə-istəyə qalmışıq, amma deməli, həmin yoldaşı çıxardıblar, 2016-cı ilin bildirişini görsədilər. Hansı ki, bizə 3 il bundan qabaq paylaşıldı, nə möhürü var idi, nə imzası var idi, bildiriş sənəddir. Nə Fövqəladə Hallar Nazirliyinin nümayəndəsi gəldi, qəzalı binadır, nə komissiya yaradıldı. Bugünə kimi heç bir sənəd ortaya çıxmayıbdır. İndi də bugün bu binanı qəzalı bina deyib və bu qəzalı binanı özləri yıxan gəlib bizi məhkəməyə verib, məhkəmənin əliyindən bizi çıxartmaq istəyirlərsə, buyursunlar, gəlsinlər. O kompensasiya hansı mamaya indi verirlər, mən evi ala bilmirəm. Bilmirəm. Ona görə. Mamadan çıxarış da var. Heç kim nə çıxarış, nə bir şey, nə mama nə deyir, nə yazır. Özdür ki, mama, yenə deyirəm, insult adamdır, gedə bilmir. Notariusun elədi ki, mən gedim, onların problemləri reşat eləyir. A məni heç kim qula asmır. Heç kim. Deyir ki, götür pul, hara istəyirsən, get yaşa. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.